Polad Həşimov Parkında şəhid Rəcəb Məmmədovla bağlı çəkiliş aparanda daha bir şəkil diqqətimi cəlb etdi. Qarşısında iki qadın durmuşdu. Biri digərinə deyirdi: "Sən Allah buna bax, gör belə də gözəl oğlan ölərmi? Belə yaraşıqlı oğlun da ömrü yarımçıq qalarmı?" Çox təsirli idi. Çox təsirli sözlər idi. Həyat sevər gülüşü ilə mərmərə həkk olunan bu şəhid Fuad Məmmədov idi. Rəcəb gildə çəkilişimi tamamlayıb onlara getdim. Üzgün valideynləri məni dərin sükut çökmüş mənzilə dəvət etdilər. Divar boyu 23 yaşlı Fuadın şəkilləri, portretləri, mükafatları düzülmüşdü. Qəribə idi. Bütün şəkillərdə gülürdü. Sevgi dolu, pozitiv, ətrafa müsbət enerji verən bir obraz canlandı gözümdə. Anası Mətanət xanım da şəkillərə təbəssümlə baxırdı. Tarixçələrindən danışırdı, oğlunun bir anda olsun kədərli olmadığını, daima gülüş yaratdığını, baş barmağı ilə əla işarəsi göstərərək həmişə hər şeyin yaxşı olacağını söylədiyini vurguladı. Mənə çay süzüb bir şey göstərəcəyini dedi və çox ağır bir hal. Fuad şəhid olarkən cibindən çıxan əşyaları masanın üstünə düzdü. Hamısı qana bulaşmışdı. Pullar da, qeyd dəftərçəsi də, vəsiqə də, kompas da, kimlik yaxalığı da. Hamısı şəhid qanına bürünmüşdü. Daha da müqəddəs mübarək olmuşdu. Amma hamısı necə vardı, elə də dururdu. Bircə qol saatı təmizlənmişdi. Mətanət xanım dedi ki, evdəki saatımız sentyabrın düz 27-sində səhər tezdən dayanmışdı. Fuadın saatı isə hələ də işləyir. Heç qolumdan çıxarmıram. İndi sadəcə görəsiniz, çəkəsiniz deyə çıxartdım. Fuad Valeriyeviç hərbi çaləsində doğulub. 1998-ci ildə. Ən birinci ilə balaca vaxtından bu uşaq heç vaxt heç kəsi incitməyib. Böyle sevgi ilə böyüyür, vətənini çox sevir. 221-ci nömrəli məktəbə gedib. Sektoruna. Ya, elə balaca vaxtından da pilot olmaq arzusundaydı. Məktəbi bitirdikdən sonra yüksək ballarla Milli Aviasiya Akademiyasına qəbul oldu. Heç vaxt incitməyirdi. Çox zəhmətkeş uşaq olubdu. Oxuya-oxuya həm taksavatlıq eləyirdi, kabura satırdı, gül dastavqası eləyirdi. Deyirdim, amma Azərbaycanda yaşamaq gözəldir. Mən deyirdim, gedib başqa ölkədə yaşayasız, işləyəsiz, bura istirahətə gələsiz. O deyirdi, yox, yaşamaq Azərbaycanda, işləmək Azərbaycanda yaxşıdır. Gəzməyə isə başqa ölkələrə gedərik. Nəsə, qəşək qiymətlərlə də bitirdi. Həmişə deyirdi, niyə az pul alım, stipendiyam qoyub yüksək olsun. Özü də sinif qovmuydu, çox aktiv uşaq idi. Tələbə təşkilatçıların hər yerdə, tələbə təşkilatçıların bütün ictimai yerlərdə iştirak eləyirdi. Jarada iştirak eləyirdi, formulada iştirak eləyirdi. Sonra rəqslə məşğul olurdu. Rəqsdən qastrollara getib işte Türkiyə, Gürcüstana. 9-cu sinifə qədər bu adam heç yerdə rəqs eləmirdi. Daş toylarda utanırdı. Amma profesional məşğul olandan sonra hər yerdə, küçədə, maşını dayandırırdı yolda. Çox pozitiv uşaq idi.
həmişə də deyirdi, qəşək yaşamaq lazımdır. Qəşək də yaşayırdı. Sonra Jara Emin Agalarovun proyekti Jara'da hər il burada olanda onda iştirak eləyirdi. Jara 2019 filmində də çəkilibdi, ona çox fəxr eləyirdi. Deyirdi, ana, sən padruqaların hamısı məndən avtoqraf istəyəcək. Mən znamenitəm, mən çox məşhuram, məni hamı tanıyır. Sən padruqaların birazdan növbəyə duracaq, mən avtoqraf verəcəm. Yaz vizda. Sonra Emin Agalarovun Serce Papalam klipində də iştirak edib. Çox fəal yaşayırdı. Bir dəqiqə boş qalmırdı. Üstü kanikullarda, oxuduqları zaman kanikullarda bunlar Stuart'da işləyirdilər. Stuart'da işləyirdi, yolda gələndə, taksivatlıq da eləyirdi. Axşam da evə gələndə deyirdi ki, papa gəzməyə çıxmayıb. Gəlin, gidək gəzməyə. Biz aparırdı, parkda gəzdirirdi. Hamıya diqqət yetirirdi. Elə bir adam olmurdu ki, diqqətindən qalsın. Taksivatlıq eləyəndə deyirdim, qonşular filan yerə gedir. Mən qonşuya taksivatlıq aparacağım, mən qonşunu elə belə aparmalıyam. Belə hər tərəfli dərin uşaq idi, o qədər dərin uşaq idi ki. Bir dəfə də heç kəsin xatirinə dəyməzdi. Həmişə də bir şey istəyirdi evə gətirsin, qoymurdu. Balaca vaxtda bir pişikləri var idi, şəkili də var onun. O öldü, ondan sonra biraz çox stres keçirdilər, ona görə ta icazə vermirdim ki, evə heyvan gətirsin. Amma müharibədə zəng eləyəndə demişdim ki, gələndə pişik götürərsən. Hə, mama, mütləq götürəcəm, sonra demə, ha, götürüm, icazə vermirəm. May ayında Fuad əskərliyə, institutu bitirdikdən sonra əskərliyə çağırdılar. May ayından getdi. Sentyabrın 26-sında isə zəng elədi ki, Qusarda hərbi xidmətdə idi. Zəng elədi ki, mama, lastıçkanı mənə göstər. Lastıçka da Fuadın maşınıdır. Maşınını lastıçka deyirdi. O söz verdi ki, institutu pulsuz qəbul olacaq və biz ona maşın alacaq. Maşının da 3000-ni özü yığmışdı. Ta ki, məktəb illərindən pul yığırdı. Qəbul oldu 17 yaşında, 2-ci kursda 18 yaşında biz maşını aldıq, maşınları lastiçka deyirdik. 26 sentyabrda zəng elədi ki, mama, lastiçkanı mənə göstər, WhatsApp-la zəng eləmişdi. Mən də çıxdım balkona, görsətdim, bu toya lastiçka deyirdi. Baxdım, maya krası saydı, bizi sabah deyir, Füzuliyə göndərilir. Qusarda ayında xidmətdə, oradan 26-sında Qusardan Füzuliyə getdilər. Heç bilmirdilər ki, müharibəyə gedirlər, belə-belə. Sonra uşaq birinin 27-si Füzulidən danışdı. Uşaq müharibə başlayanda onda bildi ki, uşaq artıq müharibədir. Hər gün bir dəfə də olsa zəng eləyirdi ki, mama, narahat olma, hər şey yaxşıdır. Yəni, amma təyyarəçi kimi yox, belə döyüşdük. Təyyarəçi kimi getməmişdi, yox, oradan... Sıroçun həqiqi xidmət əskər kimi oradan ora göndərmişlər. Zəng eləyəndə nə danışırdı məsələn, hara getdiyini, döyüşdən danışırdı heç? Birinci günlər yox, amma 3-4 gün sonra belə interes, əvvəlcə danışırdı belə. Mama, nə vaxt dayanacaq o? Yəqin ki, tez qutarar. Amma sonra deyir, sonra elə bil ki, itirəndə, dostlarını itirəndə uşaq, ayılmışdılar elə bil, belə interesdir. O həmişə mehriban uşağıdır, heç vaxt belə sərt danışığı yox idi, heç vaxt belə heç kəsin xətrinə dəyən bir uşaqdır. Amma bu dəfə danışanda belə, moetixskatin vıqınım, mama. Deyirsə, mənə fəxr eləyərsəm, biz bunları qovacaq. İnşallah, qayıdacam, sən məndən fəxr eləyəsən. Orada olan vaxtı da bir də zəng eləyəndə dedim ki, dayın da gəlir. Mənim qardaşım da 1-ci Qarabağ müharibəsində iştirak eləyib. Dedim ki, bəs Fuad, dayı da gəlir. Deyir, o, dayı gəlirsə, biz artıq bayrağı İrəvanda taxarıq, inşallah. Bəs axırıncı dəfə nə vaxt danışdı? Axırıncı dəfə 21 oktyabrda şəhid olan günü. Hər gün bir dəfə də olsa zəng elirdi, bilirdi ki, biz onunla telefon zənginlə yaşayırıq. 21 saat 12-də zəng elədi, dedi ki, mama, bilmirəm hardayıq.
Bugün o Füzuli'den danışırdı, 2 gün sonra deyirdiler ki biz Füzuli'ni almışıq. Bugün Xocavənddən danışırdı, deyirdiler ki biz Xocavənddə almışıq. İndi yenə də danışdıq, deyirəm ama bilmirəm hardayıq, biz 2 kilometr qabağa getmişik. Danışan zaman onun telefonu siyaz batdı, götürdü başqa telefonla zəng elədi. Hə, deyir, burada erməni dil də yazılıbdır, amma yenə qabağa gedirik. Всё хорошо, narahat olun. Hə, dedim, şükür, baba, səninlə danışdıq, indi daya da zəng eləsin ki, rahat olaq. Saat 12-də danışdıq, axşamları gətirdilər. Onun da həmən gün olub da. Həmən gün işləyəm. Öyrəndiniz hansı kənddə olub? Dəqiq yeri çünki bilinir. Bəli, axşam zəng elədilər. Zəng elədilər, dedilər ki, bəs gəlin götürün. Mən də zəng elədim ikinci nömrəyə ki, hansından bu zəng eləmişdi. Zəng elədim, uşaq götürdü, dedi. Dedim, bala, Fuad hardadır? Dedi ki, xala, Fuad mənim yanında deyildi, Fuad qabaqdaydı. Deyirəm, deyilər ki, Fuadı gətirin. Deyir, yox, hala ola bilməz, deyir, mən yaralıyam, amma Fuad mənim yanımda deyildi, onlar qabağa getmişdilər. Hə, baba, deyirəm, sən yaralısan, Allah qorusun, amma Fuadı indi gətirəcəklər. Fuadı gətirməyə də əmiz oğlundan kirvəsə getdi, Xocavənddən gətirdilər bunları, Fuad Xocavənddə şəhid oldu. Gediblər orada onu soruçanda adını, familiyasını yazırlar. Deyirlər, Məmmədov Fuad Valeriyeviç, müddətdən artıq xidmət. Biz də deyirik ki, yox da, biz həqiqi xidmətdir. Deyir, bəs bu uşaq niyə Xocavənddədir də? O qədər aktiv idi, hər şeydə, irəlidə, irəlidə, orada da irəlidə, Xocavənddə şəhid. Düzdür, çünki müddətdən artıq hərbi xidmətdə olanlar qabağa gedir, dalınca əsgərlər. O da daha çox yaralını çıxartmağa, kömək eləməyə, amma bu gedibsə əskər... Bu gedən bir gündən, bu yaxınlarda bir əskər yoldaşı da zəng elə, gedən gündən bunlar heç rezervdə olmayıblar. Deyirəm də, çox aktiv uşaq idi, qıraqda duran döyüdü. Qıraqda duran döyüdü, bu hər zaman elə qabaqda, elə boyu fonu da böyüdü, yəqin elə, nə biləm, Xocavənddən özünüz bilirsiniz ki, Xocavənd nə vaxt oldu. Amma bu 21 oktyabrda artıq Xocavənddən balam şəhid oldu. Orada götürəndə də dedilər ki, bəs niyə bu qabaqdadır? Həqiqi xidmət deyil. İndi təbii olaraq bu dəfin olunandan sonra onun döyüş yoldaşları sizə gəlib gedib, nəsə danışıb, onlar nə danışıb? Düzü, xidmət elədiyi kəsdən bizə heç kəs gəlmədi. Amma telefonla, o məzuniyyətə gələndə uşaqlar onların kəsdənin hamısı bütün cəbhə bölgəsi boyu paylaşdırmışdılar. Kim ki məzuniyyətə gəldi, onlar gəldilər, bizə deyilər. Amma Qusardan, haradakı xidmət eləyirdi, orada nə komandiri, nə kibir, heç bir kəs gəlmədi. Bu mənə çox müəmmalı qaldı. Bəlkə hamısı ön cəbhədə olub. Mən deyirəm ki, onlar hamısı cəbhə boyu paylanıb, yəqin ona görə gəlməyiblər. Çünki belə şey, mən şəxsən yüzlərlə ilə şəhət görmüşəm, hamısında komandir olmasa komandirin mavini, kimlərsə gəlib, ola bilər ya şəhət olublar, ya öndə olublar. Çünki belə şey mən görməmişəm. Qusardan, Qusar hərbi hissədən bizə gələn olmadı. Həmin qahərbi hissənin hamısı həmin vaxtlar cəhbə bölgələrinə paylanmışdı. Amma sonra hərbi hissədən bizə elə bir yardım gətirdilər. Belə. Amma komandirləri bəlkə də yenə öndədilər. Yox, deyir, bu şəhid haqqında daha çox onun döyüş yoldaşları daha çox bilir. Axırıncı epizodu, momenti görənlərdir. Yəni, nə danışırdılar? Yəni, bununla bir səngərdə olun. Bax, dediniz ki, yaralıya zəng vurdum.
o bir tema. Başkalar ne danışırdı? Bak, indi bu 27 sentyabrda anım günündə Fuadın çəkilini çox adamlar qorumuşdu. İş yoldaşımın öz qohumlarında görüb, həmin oğlan Muradda da Şuşada azan oxuyan. Həmin oğlan Fuadın şəkilini qoyub, iş yoldaşım soruşur ki, bəs sən Fuadı hardan tanıyırsan? Deyim, nətər yani, Fuadla biz bir yerdə vuruşmuşuq, o mənim dostum idi. Həmin uşaq psikikası biraz pozulub, ona görə onunla əlaqəyə çıxa bilməmiş, müalicədədir. Müharibə başlayan bir gündən Fuadla biz vuruşmuşuq bir yerdə, bu mənim dostum idi. Amma belə görüşməmişik. Yo, bu şəkil çox məşhur şəkildir, bu təbəssümlü şəkil. Çünki Facebookda, sosial şəbəkələrdə çox paylaşılıb. Mən elə bu şəkli görən kimi gördüm ki, həmən adamdır. Yəni, çox az adam bu qədər paylaşılıb. Mən görmüşəm, çox rastıma çıxım, amma kimlər paylaşıb onu açığı unutmuşam. Yəni, çox insan. Müddətdən artıq xidmət komandiri var, dəyanət. O da ki, o da cəhbə bölgələrindədir. Hər telefonla zəng gəlir, deyir, ana, məzuniyyətə çıxım gələcəm. Hələ məzuniyyətdən qayıtmıyıbdır ki, gəlsin, bizə dəysin. Amma hər zaman çox belə tiplu, belə canlı yanğısı ilə danışır. Danışanda da belə ağlaya-ağlaya demək olar ki, danışır. Bu sahədə də o hədiyə verib Fuada. Fuadın 22 yaşı Qusarda tamamlandı. Bunu da həmən dəyanət komandirim zəng elədi. Dedi, komandirim mənə saat hədiyə verib. Fəxrən dedi. Həmən dəyanət də Fuad şəhid olan vaxtı olub orada. Bu dəqiqə cəhbə bölgəsində olduğuna görə görüşə bilmirik hələ. İndi inşallah görüşə. İndi Fuad şəhid olanda bu saat qolunda olub da? Fuadın qolunda idi. Həmən günü gətirdilər, hamısı qanın içində idi, amma saat işləyirdi. İndiyənə qədər də işləyir. Mənim öz saatım 27-si sentyabrda dayandı. Hansı ki, çox dayanmayan bir saat idi. 27-si günü mənim saatım dayandı. Bəs belə insanların gəlişi, gedişi olur mu? Çox olur mu? Çox, bilirsiniz. İndi bizim üçün bir ata, ana, bir valideyn kimi çox çətindir, dərin yaradı. Allah heç kəsə bu yaranı görsətməsin. Amma ki, adi insanlar bir gəlirlər, qapını döyürlər, sadəcə olaraq deyirlər ki, sizi qucaqlayaq. İli sizi anmağa gəlmişsiniz. Belə bir şeylər adam ürəni ilə geçək, sərinlik yaradır. Ya o şəkili götürüb o yürüş elədilər. Adam gözü axtarır ki, balasının şəkili kim götürüb. O beşə bir şey. Gördünüz də yəqin efirdən. Efirdə axtardım, görmədim, amma... Yox, ortalarda olmalıydı mən biləm. Çünki... Gözəl bir yürüş idi. Anılmağı bizə sərinlik gətirir. Təsəllidir hər halda. Gurur hissi duyursan ki, balamız canlarını qurban verib, tarix yazıblar, unudulmurlar. Bu unudulmamaqları bizi yaşadır, bizə qüvvə verir. Yoba, biz də, mən 92-ci il müharibə qazisiyəm, iki dəfə də minəyə düşmüşəm, hələ də ağırlar var. Amma biz ağır döyüşüydü o vaxt, daha ağır idi, amma biz qalib əskər ola bilməmişdik də. Nə qədər şəhidlərimiz olmuş. Təkcə Ağdərədə 7520 gündə şəhid verdi. 7500. Bir nəticə olmayanda adam uzun illər hefsdən. Amma bu dəfə, yəni şəhid olsa da nəticə var. Adam o təsəlli verir hər halda. Yəni bu fərq biraz belə. Bir də, bax siz, mən həmişə o şəhid analarına o sualı verirəm. Fuad sağ olanda anaydınız, bir də Fuad şəhid olandan sonra anasız. Bu anaların fərqini deyə bilərsiniz. Yəni, şəhid anası nə cür bir hissdir? Yəni, ondan qabaq da ana olmuşsunuz, indi də anasız. Həmişə mən deyirdim ki, mən balamdır, Fuadı deyirdim. Amma indi deyəndə deyirəm ki, mən şəhid, Fuad, mən də Valeriyevçin anasıyam. O məsuliyyətdir, o fəxirdir. Elə bir addı ki, hər adama nəsib olmur, yaralı fəxirdir. Hə,
Ömür boyu sızıldayan, amma şəhid tək sizin övladınız olmadı artıq, o bütün vətənin övladına çevrildi. Yəni, bizim şəhidimiz deyirik, biz demirdik, filan kəsin oğlu şəhid olub, deyirdik, şəhidimiz var, şəhidim var. Yəni, bu o demək ki, artıq o sizdən çıxmır, sizinlə bərabər bizlə də paylaşılır. Ona görə insanlar öz qohum əqrabasının hüzurunə gedir, doğum adamının hüzurunə gedir, amma bütün xalq tanıyan, tanımayan onun şəkilini əlində görsə, demək ki, hamının da o, bunun özü də qürurdu. Əvvəlcə deyirdi, mənim balamdır, mənə mənsubdur, indi mən ona mənsubum. O böyük bir zirvədir, biz ona mənsubuq. İndi deyir, şəhidimiz, məhlədə uşaqlar da deyirlər, maşınla yaxınlar, şəhidimizin maşını, Fuad bizim şəhidimizdir. İndi bu anım günündə nə qədər uşaqların yaxasında hər görəndə, hər görən bir şəklində yaşadılar. Bir şəklimdə var. Baxıram, gülürəm belə. Belə deyirəm ki, bu cürədə gülürsən. Allah bütün şəhidlərimizin ruhunu şad eləsin. Amin. Demək, Fuad şəhid olandan bir müddət keçəndən sonra bizə Emin adında bir spetsnazovic zəng elədi. Dedi ki, ona görüşmək istəyirik. Nəsə, gül də aldı, gəldi. Belə yükəbər uşaq idi. Deyir ki, bəs mənim Fuad yaralıydım. Patrişkanın üstündə Cəbrail döyüşlərində çıxartdı bir gizirlə. Mən də belə baxıram, deyirəm ki, bala, sən nə buradasan? Fuad səndə tərdaşıyıbdır. Ey ana deyir, məni patrişkanın üstünə kəmərlərinlə bağladı. Ey məni döyüşün ortasından çıxartdı. Qan axmam var idi, ayağımə jüqud zat bağladı ki, məni ucu arxaya yönəltmək üçün də. Bunu dartdılar gizirlə, dartıblar. Ortada ucu gizir deyibdi ki, Fuad, sən qal burada, mən gedim Padmoga çağırım. Çünki bu çox kökdür. Mən də belə baxıram, deyirəm, sən nə qədər köksən bunu, sənin balam nətər daşıyıb. Deyir, danışır ki, elə bütün yolu boyu məni tuturdu ki, tərpənməyim. Gülə-gülə mənlə o qədər danışdı. Mən ağrılarım da yadımdan çıxırdı. Bütün yolu boyu ancaq gülümsüyürdü. Bu adamın da yüzündən gülüş əksik olmurdu. Doğrudan da o qədər balam həmişə gülürdü. Atası deyir, bizim balamız az yaşadı, qəşəng yaşadı. Həyatı da bir mahnı kimi keçdi. Özü də tarix yazdı. Böyle danışdığınızdan da belə anlaşılır ki, bu adam elit yaşamaq deyib. Təsəvvür edin ki, o əsl kübar adamlar kimi həm taksi sürüb, həm elit bir yerdə olub, həm tutaq ki, hətta o gözəlliyə, o pozitivliyə sizi də cəlb edib. Atam evdə oturmasın, durun gəzməyə gedək filan. Yəni, bunun özü elə onun, nə bilim, çox diqqətli uşağıdır. Uşağı böyüdü, doğulur uşaq, biz onun nazından oynuyoruq. Bu uşaq bizim nazımızla oynuyordu. Atasına mən hər dəfə, biz biraz pasiv oturan kimi gəlirdi, musiqini qoyur, biz hər gün oynuyorduk. Hər gün musiqi, atası otururdu, biraz qəmgin olan kimi başlayırdı, musiqin polunu zox verirdi. Qonşu da hərdən bizə gəlir, deyirdi ki, musiqini biraz yavaş edir. Qonşu deyirdi ki, sizdən eləcə gülmək səsi gəlir. Çox, həmişə deyirdi ki, pozitiv yaşamaq lazımdır, qəşək yaşamaq lazımdır.